Tarixi Azıq mağarasından da qədim olan insan məskəni tapılıb. Bu, Lerik rayonunda yerləşən Zuvançay və Buzeyir mağarasıdır. Rayonun təbii coğrafi şəraiti, ibtidai insanların məskunlaşması üçün əlverişli mağaraların mövcudluğu, ərazidə paleolit abidələrin geniş yayılması bunu deməyə əsas verir. Öz tarixi abidələri ilə zəngin olan Lerik rayonunda 20-dən artıq mağara mövcud olsa da, yalnız bu mağaraların ikisində Buzeyir və Cuvan çayları mağaralarında qismən tədqiqat işləri aparılıb. Buzeyir mağarasında aparılan arxeoloji qazıntılar zamanı 5 mədəni təbəqə qeydə alınıb ki, onlardan da 3 təbəqələr eneolit tunç, alt təbəqələr isə paleolit dövrünə aiddir. Mağaranın uzunluğu 12, eni 5-6, hündürlüyü isə 2,5 metrə çatır. Azıqdan sonra Buzeyir mağarası ölkədə ən qədim insan məskənidir. Üçüncü geoloji dövrə aid və vulkanik yolla əmələ gəlib. Aparılan arxeoloji qazıntılar zamanı Buzeyir mağarasında tapılan daş məmulatların texniki və tipoloji xüsusiyyətləri sübut edir ki, buradakı əmək alətləri 80-100 min il bundan əvvəl hazırlanıb. Zuvançay və Buzeyir mağarası dəniz səviyyəsindən 1400 metr yüksəklikdədir, amma Azıq mağarası isə 900 metr yüksəklikdədir. Və belə bu zonanın sonuncu buzlaşmaya məruz qalmaması insanların və canlıların bu əraziyə toplamasının fikrini də söyləməyə ehtimal verir. Buzeyir kəndi yaxınlığında Zuvançay paleolit düşərgəsində aparılan araşdırmaların nəticəsi olaraq tapılan maddi mədəniyyət nümunələri burada 120 min il bundan əvvəl insanların məskunlaşdığını deməyə imkan verir. Dəniz səviyyəsindən 1400 metr yüksəklikdə yerləşən mağarada digər maraqlı məqam paleolit dövrünə aid təbəqədə ocaq izlərinin aşkarlanmasıdır. Qazıntılar zaman düşərgədə tapılan fauna qalıqları burada yaşayan ulu sakinlərin ovçuluqla məşğul olduğunu sübut edir. Mağaralarda aşkarlanan maddi mədəniyyət nümunələri zaman-zaman tarixçilərin diqqətini cəlb edir. Müxtəlif tədqiqat işləri aparılsa da, mağaranın tam tədqiqi başa çatdırılmayıb. Buzeyir ilə Şinaban kəndi arasında burada kurgan qəbirləri də aşkarlandı və zəngin muncuqlarla dəbilqəsi, eyni zamanda baş sancağı, ətrafında küpələr, düzdür küpələrin içi boş olub, bir qadın cəsədi də aşkar olundu həmən yerlərdə. Belə görünür ki, ibtidai icma quruluşunun dağıldığı dövrdə, qəbilələrin, tayfa birliklərinin yarandığı dövrdə də böyük bir tayfa birliyi burada mövcud olub. Burada tapılan əşyalar mağaranın tarixinə aid ilkin məlumatları deməyə imkan verir. Tədqiqatlar nəticəsində daha maraqlı faktların ortaya çıxması istisna edilmir. Bu məqsədlə Zuvançay sahillərində arxeoloji tədqiqatların davam etdirilməsi vacib hesab olunur. Qeyd edək ki, bu tapıntı ölkəmizdə ən qədim dövrə aid ilk insan məskəni sayılır. Vüqar Əliyev, Samit Sadıqov, Elvin Habiloğlu, Space, Lerik.